Hər vaxtınız xeyir, Rekamlaşkan anı izləyiciləri. Möhtəşəm bir mənzildə qarşınızdayam. Şəhərin mərkəz hissəsində ən gözəl ərazilərindən birində Xətai rayonunda qanuni 4 otaqlı lüks modern təmir edilmiş bir mənzil təqdim edəcəm. Bugün sizə mənzilimizin təmiri zamanı olduqca keyfiyyətli və brend firmalardan istifadə olunub. Hər bir xırda detalına qədər izah etməyə çalışacağım sizə. Xol sədiyi hal-hazırda. Gördüyünüz kimi giriş qapısını görürsünüz. Giriş qapısından solda belə bir qardirof mebeli yığılıb. Güz-güz dresuarlı birlikdə. Yenə burada da bir dresuar yerimiz. Və böyük bir qardirof mebeli yenə burada var. Tam boy şkaf yığılıb. Giriş isə, qapıdan giriş isə döşəmə, granit üstü döşəmədir. Otaqlar isə keyfiyyətli membran parketlə döşənib. Əla təmiri var mənzilin bir daha qeyd eləmək istəyirəm. Hündürlüyü bina, premium binadır. Hündürlüyü standartlardan hündür bir mənzildir. Koridor hissəni tam olaraq izah edim sizə. Skvazmoy proyekti var, yer çəkən proyekti var. Yerləşməni belə izah edəcəm sizə. Kameradan sağ tərəfdə qonaq otağı və mətbəx. Mətbəx əmin sizə də açıq bir qonaq otağı. Sol tərəfdə isə 3 yataq otağı yerləşir. Mənzilimizin yataq otaqlarından birində də sanuzel var. Oranı da təqdim edəcəm sizə. 2 balkon var. Skvazmoy tərəfin hər iki tərəfində balkon var. Və daxil oldum bu mənzilin ən əzasçar hissəsinə, qonaq otağına. Böyük bir tam vitraj pəncərəmiz var burada. Qonaq otağının genişliyini görürsünüz. Kvadrat ölçüdə bir qonaq otağıdır. Əla bir twistin sizə yığılıb. Membran işləməli bir twistendimiz yığılıb. Divarlarda bura işıqlandırmalar, tavanda gizli işıq və modern spotlardan istifadə olunub. Tam olaraq modern bir mənzildir bu. Çox da gözəl görünür. Qonaq otağında Mitsubishi inverter kondisioner var. Elektrik sistemi bahalı, santexnika sistemi bahalı. Evdə nə görürsünüzsə, hər şey konkret olaraq brendlərə uyğun, yığılıb. Hamısı bir-bir göstərəcəm. Yerləşməni izah edeyim, Xətai metrosuna piyada çox yaxın məsafədə yerləşir, Ağşəhərə yaxın məsafədə yerləşir, Yusif Səfərov küçəsinə yaxın məsafədə yerləşir, şəhərin dört bir yanına, Nərmanovada yaxındır buradan, mərkəz hissədədir demək olar, Xətai metrosunun arxa tərəf istiqamətidir və premium binadır, zəif binalardan deyil və qonaq otağından daxil olaraq mənzilin mətbəxinə. Geniş bir mətbəx qarşıladı bizi. Mənzilimizin texniki ölçülərində, texniki məlumatlarını da çatdırım sizə. 215 kvadrat ölçüdədir bu mənzilimiz. Qanuni 4 otaqlıdır. 18 mərtəbəli yeni tikilinin 6-cı mərtəbəsində yerləşir. Mətbəxini görürsünüz. Kifayət qədər ən uzunluğu nisbəti əla seçilmiş bir mətbəxi var. Əla tərtib edilmiş bir mətbəxi var. Geniş bir tam boy mətbəx mebeli yığılıb. Burada şüşə hissələrdən istifadə olunub. Mətbəx mebelinə aid bütün aksesuarlar demək olar tam olaraq quraşdırılmış vəziyyətdədir. Mərmərdən istifadə olunub üzərində. Burada qabiyon və paltaryon hər ikisi burada yerləşdirilib. Hotpoint markalı bir paltaryon və yeni hotpoint markalı bir qabiyon qarşılayır bizi. Hər ikisi quraşdırılmış vəziyyətdə. 5 gözlü bir qaz sobası. Və yenə burada boş markalı bir mikrovalmovka və boş markalı bir soba. Soyucu da yerləşdirilmiş vəziyyətdədir. Mebel altı soyuculardan da kifayət qədər bahalı qiymət olur bu soyucular. Altı hissəsi də həmçinin dondurucu hissəsidir. Mənzilimizin bir balkonu burada yerləşir. Kombi və kollektor sistemi burada çəkilmiş vəziyyətdədir. Gördüyünüz kimi keyfiyyətli materiallardan istifadə edilərək. Modern spotları var mətbəxin. Reis spotları görürsünüz. Çox da gözəl aura bəxş edib mətbəxə. Və keçər mənzilin ilk sanuzelinə. Ümumi sanuzel məhz burada yerləşir. Koridorda. Bir sanuzeldə, bir böyük sanuzeldə mənzilin yataq otağında var. Oranı da təqdim edəcəm sizə. Böyük ölçülü mənzillərin olmazsa olmazıdır. Yataq otağında sanuzelin olması. 2 nəfərli bir moyka var burada. Üst hissəsi mərmərləşdirilib, alt hissəsi isə çox da zövqlü və gözəl seçilib. Və geniş bir vanna, modern vannamız var.
paskalı yüzcülü, avantgard paskalı yüzcülü bir dekor yığılıb ora, gizli işıqla birlikdə. Yenə tavanda modern spotlar və divarda əla brendlərdən istifadə olunub. Əla teksturaları var, sadə və zövqlü. Gördüyünüz kimi. Və gəldik bu hissəyə. Bu hissədə mənzilin 3 yataq otağı yerləşir və 1 balkonu yerləşir və 1 sanuzel yerləşir. Əsas yataq otağı sağda gördüyünüz otaqdır. Soldakı otaqlarda hər ikisi genişdir, lakin ən əsas yataq otağı buradır, master bedroom buradır. Çünki burada sanuzel də var biz olaraq. Yenə burada modern üslub burada da davam elətdirilib. İstər pərdələrdə, istər spotlarda, tavan figurlarında hər şeydə modern üslub davam elətdirilməyə çalışılıb. Bütün otaqlarda Mitsubishi inverter kondisionerlər ən əla, ən yüksək keyfiyyətdə olanlarından. Taxtın yeri burada nəzərdə tutulub. Qamutların üzərində yenə modern çılçıraqlarımız var. TV internet çıxışı isə burada yerləşdirilmiş vəziyyətdədir. Qapıların hündürlüyünə danışmadım. Qapılar, avantgard qapılarımız var. Qapıların hündürlüyü standartdan çox hündürdür. Təxminən 2.50 hündürlüyündə bu qapılarımız var. Otaq qapılarımız ağırlığından gəlib gördüyünüz zaman keyfiyyətini anlayacaqsınız. İstər tutacaqlar olsun, hər şeyi yüksək keyfiyyətdədir. Və bu da yataq otağındakı sanuzel. Heç də koridordakından biraz kiçik olsa da, heç də kiçik ölçülü bir sanuzel deyil. Yenə burada da güzgü əla bir moydadır. Üzəri mərmər işləməli. Divar içmə intaz, su şulka, hər şey quraşdırılmış vəziyyətdədir. Döşəmədə parket qrantlərdən istifadə olunub. İsti döşəmədir sanuzellərin hər ikisi. Və gəlirik ikinci yataq otağına. Bu yataq otağı da yenə geniş və əlverişli əşya yerləşiminə, əşya planlamasına uyğun otaqlardır. Hər üç yataq otağı. Gördüyünüz kimi dar uzun otaqlarımız yoxdur bu proyektdə. Və buradan mənzilin ikinci skvaznoy tərəfinin, yel çəkən tərəfinin ikinci balkonunu görürsünüz. Digər balkon mətbəxtə idi. Burada bir balkonda bu birisi istiqamətdədir. Bu balkona həm üçüncü göstərəcəyim metal otağından, həm də buradan daxil ola bilirsiniz. Yenə burada TV çıxış orada yerləşdirilib. Bura istəyə uyğun taxta yerləşdirə bilərsiniz. Gənc yeni etmə otağı kimi də tərtib edə bilərsiniz. Aboylar həqiqətən zövqlə seçilib. İşıqlandırma superdir. Biz tutqun vaxta çəkirik bu evi, axşam tərəfinə yaxın vaxta çəkirik. Lakin otaqların işıqlılığını özünüz şahid olursunuz buna. Və bu da mənzilin üçüncü yataq otağı. Hər üç yataq otağı bir daha qeyd edirəm. Geniş, əşya planlamasına rahat uyan, rahat əlverişli otaqlardır, funksional otaqlardır. Yenə burada da bütün otaqlarda Mitsubishi kondisionerlər. Yenə burada da taxt yeri nəzərdə tutulub bura. TV internet çıxış qarşı tərəfdə elektrik sisteminin keyfiyyətinə baxın. Hər şey aboylar. Kətan, parça qarışıqlı aboylardır. Hər şey ideal səviyyədə, hər şey zövqlə, hər şey tam-tamına bir-birini tamamlayır. Evdə artıq təmirdə artıq bir şey yoxdur. İnsanı həqiqətən də yormur. Bu evin əşya yerləşilmiş halın insan düşünməyə çalışır. Həqiqətən əşya yerləşdirildikdən sonra bu tərzə uyğun, klasik yox, modern tərzə uyğun əşya yerləşdirildikdən sonra bu mənzilin həqiqətən də gözəllikdə demək olar tayı və ya bərabəri olmaz. Mənzil haqqında məndən bu qədər məlumatlarımı bir daha xatırladım. Xətai metrosu arxa istiqamətində, metroya yaxın məsafədə, Ağşəhərə yaxın məsafədə, şəhərin mərkəzinə çox yaxın məsafədə ideal yerləşməsi olan premium bir binada, 20 mərtəbəli binanın 6-cı mərtəbəsində qanuni 4 otaqlı, 215 kvadrat ölçülü bir mənzil təqdim etdim bugün sizə. Mənzilimizin start olaraq təyin edilən qiyməti 620 min manatdır. Real arzular indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə. Hörmətlə, Reklam Mülk.